Hörmətli izləyicilər, gördüyünüz bu qapı qırağında olan onluq tək daş kərpiç bərkidilməsi üçün deşiklər açılıb. İndi isə bu uzun divara diqqət edin. Gördüyünüz kimi 6 metrlik divar, onluq divar. Yenə də bu tərəflərdən deşik açılıb, iş tərəfdən. Sizi hazırki keyfiyyətli iş prosesi ilə tanış etdik. Və əvvəlcədən bu keyfiyyət prosesinə diqqət etmədikdə sonraki mənfi faydaları effekt vermir. Sonradan görülən tədbirlər heç bir effekt vermir. Odur ki, işinizin keyfiyyətli prosesinə daha da diqqətli olun. Və nəticədə mənzil sahibləri dəyən ziyan yalnız sizə dəyəcək. Hətta çəkiliş olmasa belə bizim iş prinsipimiz budur. Və çalışın işini bilən insanlarla iş görün. İşini və sahəsini sevən insan heç vaxt işində nöqsan buraxmaz. Odur ki, işləriniz etibarlı əllərdə. 114-2-ci təmir qrupu.